Bir zamanlar istirahət məkanı və ya yay düşərgəsi kimi ad çıxaran Hacıqabul gölünün bərpası ilə bağlı təkliflər hazırlanaraq hökumətə təqdim edilib. Tədbirlər planında Hacıqabul gölü və onun ətraf ərazisinin gələcək təyinatının müəyyən edilməsi, Şirvan və Hacıqabul şəhərlərində formalaşan tullantı suların idarə olunması, onların gölə axıdılmasının qarşısının alınması, ərazidəki neft quyularının ekoloji cəhətdən təhlükəsiz vəziyyətə gətirilməsi, göl ətrafı drenaj sistemi yaradılması, Kür çayından gölə su vurulması, yağıntılar zamanı sərt sularının gölə axıdılması məsələləri öz əksini tapıb. Hacıqabul gölü Kür çayı hövzəsində yerləşir və Kür çayının ən böyük axmazlarından biridir. Şorsulu göldür. Ümumi ərazisi təqribən 9 hektara yaxın bir ərazini tutur. Orada uzun müddət balıqçılıq təsərrüfatları olmuş və 90-cı illərdən sonra bu fəaliyyətlər dayandırılmışdır. Hal-hazırda Ekologiya Naziri tərəfindən göldə yalnız ekoloji nəzarət funksiyaları həyata keçirilir və daimi monitorinqlər təşkil olunur və gölün stabil vəziyyətdə qalması üçün tədbirlər müəyyən olunur. Gölün bərpası üçün Kür çayının və Şirvan kanalının suyundan istifadə edilməsi məsələsi də gündəmdədir. Ərazi Əməliyyatı və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti su kanalı çəkir və bu kanalın son nöqtəsinin Hacıqabul gölü olması nəzərdə tutulur. Son zamanlar Azərbaycanın müvafiq qurumları tərəfindən və o cümlədən Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən müvafiq qərar qəbul olunub ki, Hacıqabul gölü bərpa olunsun, əvvəlki vəziyyətinə qaytarılsın. Gölün bərpası, təbiətə qaytarılması həm əhali üçün, həm Azərbaycan üçün çox bir əhəmiyyətli bir işdir. Bir neçə ildir ki, artıq Hacıqabul gölü çox baxımsız vəziyyətdədir. Yayda, yəni suyun quruması nəticəsində iyi, qoxu, yəni ağzaqanətdən yəni yaxın durmalı olmur. Çox xahiş edir adət qurumdan bu gölü nəzərdə saxlasınlar və bura baxımlı bərpa olunsun. Gələcəkdə Hacıqabul gölündən kiçik su tutarı kimi də istifadə edə bilər. Xəyal Talıbov, Vasim Radamoğlu, Baku TV.